بسم الله الرحمن الرحيم. الحمد لله وكفى وصلاة وسلاما على عباده الذين اصطفى وعلى آله وصحبه ومن والاه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، قول الله تعالى: وما أرسلناك إلا رحمة للعالمين. إخوة الكرام، عزيز وديارلي قرداشلارımız، بعون الله سبحانه وتعالى Peygamberlə sallallahu aleyhi ve sellemlə bərabər ünvanlı silsiləli dərsə başlayırıq. Sira. Qavlullah və ələmü ənnə fikum Rasulallah. Bilin və agah olun ki, Allahın Rasulü sizin aranızdadır. Baxmayaraq ki, bu ayət-i kerimə Allah nəbisi sallallahu aleyhi və səlləmin həyatında ikən nazil olmuşdu. Amma biz daima şuurunda olmalıyıq. Dərk eləməliyik ki, o daima bizdə olmalıdır. Ona görə Allah nəbisi sallallahu aleyhi və səlləmin müş qoxusu qoxan təravətli həyatı ilə bərabər biz bu səfərə seyrə başlayırıq, siraya başlayırıq, biiznillah təbarək təalə. Söhbət açdığımız şəxs fəxri kainata göndərilmiş ən xeyirli bəşərdir. Salavatullahi və sələmü aleyh. Allah Azə və Cəllə, şübhəsiz ki, biz sənə aləmlərə rəhmət olsun deyə göndərdik, onun haqqında buyurur. Biz bu siranı digər qardaşlarımızın verdiyi tədris üslubundan fərqli edəcəyik. İxtilaflara və müstənədə və görüşlərə, fikir baxışlara baxış kimi yox. Məhz Allah nəbisi sallallahu aleyhi ve sellemlə bərabər yaşamaq, onunla bərabər gəzmələrə girmək və çıxmaq, sanki onun zamanına girib çıxan kimi bu üslubla inşallah siraya yaxınlaşacaq. Necə sələflərdən biridir ki, mən Allah nəbisi sallallahu aleyhi ve sellem ashabı ilə bərabərəm evdə olanda. Soruşlarında deyir ki, onları oxumaqla. Bəşəriyyətə göndərilmiş ən xeyirli məxluq aləl itlaq. Və Allah nəbisi sallallahu aleyhi ve sellem o hələ qabləl bi'fə göndərilməmişdən öncə hal əhvalil ərəb ərəblərin əhvalı bir və halətil ələm bi cəmiyyə və bütün aləmdə, kainətdə bəşəriyyətin halı necə idi? Oradan başlayaq bi əvlilləhi təbarik və teala. Kənətil ələmü fi zələm. Bütün aləm zülmət içində idi. Şərqən və qərbən hər tərəf, məşriqdə, məğribdə, Avropada, Romada, Bizansda elə bir zülmət var idi ki, hətta insanlar qadın haqqında o şeytandırmı yoxsa insandır? Onun ruhu insi ruhdurmu qadının yoxsa şeytan ruhudur? Və qadın əgər boşanardısa, dəyərsiz əşyə kimi qul bazarına çıxardıla bilirdi. Və qadının dəyər qiyməti yox idi. İstər Bizansda, Romada, istərsə də Kisrada, istərsə də cəhiliyyət-i ərəb, insanlar arasında qeyri-əcaib bir təbəqəlik var idi, ünsurluq var idi, şovinizm, nəsil nəcabət və cahiliyə adətləri. Avropaya qaydaq, Bizans və Romada yüksək təbəqə insan
əyanlar orta və tamamilə həlak olmuş bir cəmiyyət. Yüksək təbəqə insanları, əsirləri meydana gətirər və hündür yerdən onların mübarizəsinə tamaşa edərdilər. İki cəngavər yarışa çıxardı. Gladiatorlar, bilirsiniz. Və biri digərini məğlub etməli idi, can bahasına. Əks halda özü öldürüləcəkdir. Rəqib tərəfindən. Və mübarizə, can mübarizəsi və kimlər üçünsə qəhqaha və əyləncə idi. İnsanlar arasında bu qədər təbəqə fərqi var idi. Və budur cəngavərlərdən biri qalib gəlir və məğlub etdiyi rəqibi hətta doğma qardaşı olur yerdə əsir. Və ona bu işarələrlə dedilər ki, sonuna yetiş, əks halda səni öldürəcək. Və onu öldürürdü. Və baxma ki, qələbə ilə qurtarıb bu döyüşü, özü də qanına qalxan, yaralı və yorğun, amma bu bir hilə idi. Və kimlər üçünsə bu bir əyləncə idi və qəfəs açılır və şir qalxırlar üstünə. İndi bacarsan şirə qalib gəl. Təbii ki, taqəti getmiş insan bundan sonra şirə tab gətirə bilməz və şir həmin insanı onların gözü qabağında parçalayıb həlak edirdi və onlar şərab badələrini qaldırıb içərəkdən qahqaha ilə ləzzət alırdılar. Cəmiyyətdə belə bir qaranlıq var dünyada. Həmçinin Kisra'da, həmçinin Ficahiliyyətlə Arab, Ərəb yarımadasında. Cəhalət əcaib idi, qardaşlar. Cəhalət əcaib idi. Əslində buyurur ki, radiyallahu anhə və Allah, mən kiçik qız idim. Fəvallahi gözümlə gördüm ki, Yahudi rahiblərinin böyüyü, ey insanlar, bu gecə Muhammed dünyaya gəldi, Əhməd dünyaya gəldi, Rəhmət Peyğəmbəri dünyaya gəldi deyə öz əyanlarına xəbər verdi və biz dərk eləmədik bu nədir. Onun haqqında Allah Azze və Cəllə Tövrətdə və İncildə işarələr və əlamətlər olaraq xəbər vermişdi. Onun gəlməməşindən öncə əcaib bir cəhalət vardı. Ərəb yarımadasındakı cəhalətdən də biri öz övladlarının dünyaya gəlməsi onlar üçün ağır idi. Əmsikuhu alə hunin əm yedüssuhu fitturab ələ əsə əmə yəhkumun. Qız uşağı dünyaya gələndə nə edə bilirsiniz? Baxın, subhanallah, cəhalətə baxın, zülmətə baxın, zülmə baxın. Hətta qadın 9-cu ayda sancıqdanda gətirərlər onu qumun üzərinə və qumu qazardılar. Doğulan qızdırsa, yedüssuhu fitturab birbaşa torpağa gömürərdilər. Oğlandırsa götürüb, yüyüb, təmizləyib, evə aparardılar. Bu bir növ. Digər növ, qız dünyaya gəldi ev şəraitində. Atası deyir ki, üzüm qaraldı. Rüsvay oldum. Rəzalətlə bunu saxlayıbmı, yoxmı, torpağa gömürüm. Torpağı gömürmə vəsvəsəsini şeytan buna necə vermişdi? Cəmiyyətdə, cahiliyyədə zina və fahişəlik aşırı dərəcədə yayılmışdır. Hətta qadınlardan biri 10 kişi seçər və onlarla əlaqəyə gidər, hamilə qalar, uşağı dünyaya gətirəndə də qapıdan bayraq asardı. Cahiliyyənin şeytanların onlara ilham etdiyi pislik olan nikah növlərindən. Və o 10 ata, uşağın 10 atası, daha doğrusu 10 kişi gələr və qadın övladın kimə nisbət olmasını icbar edərdi. Bu sənin övladındır. Elə də qəbul olunardı. Bu, ən ilgənc nikah növlərindən biridir. Həmçinin ilgənc nikah növlərindən də biri kişi ilə qadın evlənər və kişi öz həyat yoldaşına filan kahinlə qeyb yatmaq və ondan hamilə qalana kimi onun yanında qalmaq əmr edərdi. Cəhalət, zülmət, şeytanlar onlara bunu ilham etmişdi. Ən sağlam nikah növü o da yüksək təbəqəli insanlara əşrafəl qavun qızın valisi qızı ərə verərdi. Normal bir hal kimi. Adətən kənizləri pul qazanmaq
məqsədi ilə fahişəlikdə kullanarmış. Və aşağı təbəqəli insanlar da bu şeylərə məruz idi. Ərəb qeyrəti də bu qəbul eləmirdi. Acaba mənim də qız övladım bunlardandır mı? Belə mi olacaq? Və qız övladı dünyaya gələndə əymsikuhu alə hunin əm yədusuhu fit turab necə Allah Azərbaycan Azərbaycan vəsb edir? Lüsfaylıqla ar ilə üzü qara bir şəkildə saxlayın mı onu, yoxsa torpağa gömrüm tərəddüd edərdi. Və budur onlardan biri rivayət edir cahiliyyəsindən. Hazreti Muhammed sallallahu aleyhi ve sellem'in gelmediğinden önce deyir ki, övladım 6 yaşına çatdı. O kadar güzel kızım var idi ki benim. Dedim anasına, zeyniha ve elbisiha, giyindir onu övbəzə süslə. Dedi, hara barışsın. Dedi, aparım onu, əmsi uşaqlarıyla oynasın. Arvadın köylünə bir qara hal gəldi. Dedi ki, umşidükə billəh. Və axud minkə məvafiq və l-uhud. Sənin əhb-i iman götürdəm. Və səni Allaha, bütləri yox. Allaha yemin edirəm ki, lə təbussuhə bissuə. Nə badə ona bir pislik eləyəsəm. Anası hiss elədi ki, nəsə burada başqa bir şey var. Amma baxın, lazımsız qeyrət hissi. Şeytani bir vəsvəsə. Dedi, narahat olma. Söz verir, kızı götürür ve ata bağla gelirler, yolda bir quyu görür derin ve atanın bakışları gəfil değişir. Pis bir, korkunç bakışlarına yollardan bakır ve elinden dartır. Kız başlar ağlamağa. Kız der ki, 6 yaşı var. Bir ata, ana senden inçar aldı, Allah'ın ismiyle peyman verdi, mene fesika tohummayacaksın. Bir uşağımın göz yaşlarına baxdım, rəhmət mənə qalib gəldi. Quyuya baxdım, qeyrət mənə qalib gəldi. Təzdən uşağa baxdım, uşaq ağlayır. Ya bətə, iyyəkə təməz səbiyi su, nə badə anamın verdiyi və anama verdiyin əhd-i beymanə vəfasız çıxasan. Uşağa baxıram, rəhmət mənə qalib gəlir. Quyuya baxıram, onun gələcəkdə nə olma ehtimalı və qeyrət mənə ağır gəlir. Və bu tərəddüd dəfələrlə baş verdi. 3, 4, 5. Son qərar verəndə uşağın hönkürtüsü daha da çoxalır. Uşaq möhkəm ağlayır. Atacan, nə olar? Mənə rəhm elə, mərhəmət elə. Və sonra quyuya çox baxdım. Baxdıqca onun gələcəyini gözümdə təsəvvür etdim. Necə o mənim adıma, nəsəbimə, nəcabətimə bir rüsvaçılıq, bir ağır olacaqdır. Amansızcasına o qızı götürüb, kəllim ayılaq, quyunun içinə attım. O uşaq boğulmağa başladı. O kəllim istəqisü bi əbiyyi, atacan, atacan, atacan. Heç üzünə baxmadan qayıtdım. Rivayət edir, cahiliyyə də necədir? Başqası rivayət edir ki, mənim də bir qızım oldu. Əmsikuhu alə hunin əmədüsuhu fit turab. Rüsfayçılıqla saxlayıbım, yoxsa uşaq biraz çiçəkləndi, gözəlləşdi. Mən də dedim anasına, bəzə, geyindir, hara aparsın. Dedim, mən də əmisi uşaqları ilə oynamağa. Gətirdim bir yerə səhrada və övladıma dedim ki, gəl səylə qumu qazaq. Uşaq da heç ilə xəbəri yoxdur və bilmir bu adətləri. Və başladı atası ilə bərabər qum qazmağa və yazıq zəvalı bilmir ki, o qazılan gör onun üçündür. Cəhələ, vəzulümət, bəzi haqqını qadav. Qazır və üstəlik də atasının saqqalından qumu təmizləyir. Ona olan sevgisindən. Qalqıb quyu çox dərin oldu. Və birdən qız uşağını böyük bir təpki ilə quyun içərisində dəf edir. Uşaq yalvarır, atacan, atacan. Ancaq qeyrət hissləri ona qalib gəlmiş. Amansızcasına qumu onun üzərinə bastırır və uşağı diri-diri öldürür. Cəhalə, zülmət, istər nikah məsələlərində, istər nəcəbət, nəsəb məsələlərində və sər ilə axar, zülmət aləmi bürümüşdür. Və bu həddə çatmamışdan öncə Xəlilullah İbrahimin zamanından
Cəzirətül Ərəb, Ərəb yarımadası uzun müddət tövhid üzərində idi. Və Kəbə evi göz önündə. Və hamı bilirdi ki, bu Kəbə evini Xəlilullah İbrahim və Nəbiyullah İsmail qaldırıb. Və insanlar bura həccə gələrdilər. Və deyərdilər ki, ləbbeyk Allahümme ləbbeyk, ləbbeykə lə şərikə ləkə ləbbeyk, innəl həmdə və ni'mətə ləkə vəl mülk lə şərikə lək. İbrahim Xəlilullahın şəriəti üzərində həcc edərdilər. Minaya gələrdilər. Cəbaratda daş atırdılar. Hər şey olduğu kimi əla idi. Tövhid üzərində idi. Ta ki bir xəbis lənətullah aleyhi vəl mələikət vəl nəsə ecma'in Amr ibn-i Luhay. Allah nəbisi sallallahu aleyhi və sələm bu məluğunu cəhənnəmdə görmüşdür. Bu bir tacir olur. Məkkə əhlindən bir tacir. Şama səfər edir. Gəlir Şama, Şam diyar qardaşlar bu ölkələrdir. Suriyə, Liban, Quds və Filistin ətrafı, İordaniya, bunlar Şam vilayətləridir. Bunun hamısı nədir? Şam. Mərkəzi Dəməşq. Həmçinin Quds. Bu gəlir Şama və Şamda güclü ticaret var idi. Və gör ki, Şam əhli bütə tapılır. Gör ki, Şam əhli bütə tapılır. Deyir, bu nədir? Amr ibn-i Luhay soruşur. Deyir, hələ salamun. Bu bir bütdür. Neyindisi bu bütü? Deyir, yağmur yağmayanda istilik yağdırır. Yağmur yağmayanda istilik yağdırır. Düşmən gələndə kömək istilik köməkdir. Qalə əhədiyi bu bütlər bir bəl. Deyir, ola bilməz, Amr soruşur. Deyir, ya Amr. Nəhni cərrat nəhə? Biz bunları təcrübədən keçirmişik illərlə. İstəyirsən sən də götür, qov elə. Cərrib! Şeytan, əvdi billəh. Qardaşlar, təcrüblənməyin. Xəlilullah, əbəl ənbiyyə İbrahim, Rabbi innəhünnə adlərnə kəfiyyə minənnəs. İbrahim surəsi. Ey Rabbi, həqiqətən bunlar, bütlər insanların çoxsunu haqdan saptırdılar. Bütlərin fitnəsi var. Sən bütdən istəyirsən, Allah da səni ona ittika edir. İstədiyini də Allah yetirir səni yoxlamaqdan ötürü. Şeytan da puskudadır. Buna deyilər xuzlən. Xuzlən. Fitnətul əsnam. Bütlərin fitnəsi budur. Balaca deyil. Dəccəlin fitnəsi olan kim bütlərin fitnəsi var? Fitnə. Neyə deyir? Gətir Ərəb yarımadasına. Bəl Məkkətin müqarrama. Harb-ı şərif. Ya Amr, bu nədir gətirmişsən? Deyir, büt. Bildik bütdür. Bu neyirsən? Və Şam əhli buna tapınır. Bizə nə? Çünki Məkkə əhli fitrət üzərində, dövük üzərində idi. Alə dini xəlilullah İbrahim. Vallahi Şam əhli belə dedi. Yağış deyəndə, yağış verir, düşmən gələndə qoruyur. Ola bilməz. Deyir, təcrübədən keçirdilər ki, onlar həyatı boyu keçirdilər. Və ta ki, hər bir qəbilə öz bütünü asır. Və bu bəs deyilmiş kimi insanlar həccə gəlirdi. Və İpək yolunun xətlərindən də biri orada keçirdi. Oradan Yəmənə, Yəməndən Şama, Şamdan Məkkəyə, Məkkədən Yəmənə və Məkkədən təzən Mədinəyə, Mədinədən İraqa, o belə. Məkkə əhli gələn tacirlərə siz də öz bütlərinizi, dinlərinizi bura gətirin. Tək ki, iqtisadi əlaqələr bərkişsin deyə. Bir sözdən abiklər. Və neynədlər? Müxtəlif eytiqat sahibləri olan tacirlər öz bütlərini gətirib Məkkədə yerləşdirdilər. Kimin ticari sazişləri çox yüksək səviyyədədirsə, büt Kəbənin içində olurdu. Biraz orta büt Kəbənin önündə olurdu. Biraz aşağı büt Kəbənin uzaq olurdu. Bax, belə nisbətən. Ona görə təcrübləməyin 360 büt. Hamısı Qureyşə məxsus deyildi. Li ilafi Qureyş, ilafi rihlətə şitəri və sayf. Bu ilaf kəlməsində də həmin o təfsirində də gəlir. Onların sazişləri var idi. Və hər kəs gətirir öz bütünü ibadət etdiyi tanrısını oraya yerləşdirir. Və Ərəb yarımadasında bu şəkildə tövhid pozulur və bütpərəstlik yayılır. Və bu davam edir. Davam edir.
Ərəb yarımadasında çoxlu qəbilələr var idi. Bunların hamısını ümumən Qureyş cəm edirdi. Qureyş qəbiləsinin içində də xırda-xırda qəbilələr var idi. Qureyş sözünün lüğəti mənası ya qoruşur qada edin. Ya qoruşur, sanki toplamaq, yığmaq mənasına gəlir. Bu qəbilələrin içərisində qəbilələr var idi. Qureyş ümumi adıydı və baş qəbilə sayılırdı. Qureyş qəbiləsinin seyidlərindən ən böyüyü Abdülmuttalib. Cəddü-n-Nəbi sallallahu aleyhi ve sellem, Peyğəmbərimizin babası. Niyə görə Abdülmuttalib, Muttalibin qulu, onun atası vaxtı ikən Mədinə getmiş, Bənu-Nəccar qəbiləsindən qız almışdır. Orada yaşamış bir müddət, evlənmiş və sonra gəlmiş Məkkəyə. Və sonra ona xəbər çatır ki, sənin övladın olub. Və qayıdır Mədinəyə övladını geri götürməyə. Mədinəyə qayıdır, Mədinədə keçmiş Yəsrib şəhərin adı. Bənu-Nəccar qəbiləsində həyat yoldaşından o uşağı alır. Mindirir dəvəsinə və gətirir. Yolda görənlər görür ki, bu kişinin bir qulu var. Elə zənn edir. Halbuki kimidir? Öz babası. Halal övladı. Öz sülhündən, belindən. Və Məkkəyə çatanda deyir ki, ay qardaşlar, ay insanlar, qulum deyil, övladımdır. Mən Bənu-Nəccar qəbiləsindən, Yəsribdən evlənmişəm. Eşitdim xəbəri, getdim, övladıma iyə çıxdım. Amma təəssüf olsun ki, insanlar arasında Abdülmüttəlib ləqəbi ilə tanınır. Muttalibin qulu, halbuki qulu deyil, öz balasıdır. Və sonra həmin insan da Məkkənin seyyidi, ağası olur, Abdülmuttalib. Yəni, qul deyil əslində, heç vaxta qul olmayıb. Qoraşiyyim və Allah nəbisi sallallahu aleyhi ve sellemin babasıdır. Və Abdülmuttalib fil hadisəsini bilirsiniz, keçədə zikr etdik. Nəzir edir. Amma nəziri ilahlarda edir mütlərinə. Deyir ki, Allah mənə 10 övlad versə, onu da mənə dəstək olsa, onlardan birini ilahlara qurban getirəcəm. Və doğrudan belə olur. Abdülmuttalibin 10 övladı olur. Demək, soruşanda Peyğəmbər sallallahu aleyhi ve sellem əmrlərinin sayı ata qarşı nə qədərdir? 10 nəfərdir. Son övlada baxırlar ki, salih olacaq bir şey yox. O da Abdullah. Əbun-Nəbi, Peyğəmbərin atası. Abdullah, Abdülmuttalibin dünyaya gələn övladlar arasında ən göyçək, ən yaraşıqlı, ən sağlamı və ən salih olur. Və uşaq böyüyəndən sonra, həddi buluğu keçəndən sonra başa düşür ki, nəzirinə vəfalı olmaq vaxtı çatdı. Nə nəzir etmişdi? Allah mənə 10 dənə övlad versə, bu 10 övladdan birini ilahlara qurban kəsəcəm. Gəlir övladlar nə deyir? Məsələ ərz edir. Deyirlər ki, ya bətənə fəal mə tüqmar. Nə istəyirsəm, onu da elə. Necə nəzir eləmsən sən? Və neyini küşk atır? Və 10 övladından məhz Peyğəmbərin atası Abdullahın üzərində küşk düşür. Onu qurban kəsməlidir. Və Abdülmuttalib çox həzin olur. Çünki övladlar arasında ona ən əziz, ən sevimli məhz odur. Götürür əlindən, övlad da razıdır, digərləri də buna vəfalıdır, çıxardır Kəbənin önünə, günün günorta çağında, cəmaatin gözü qabağında, əlində də xəncər, bu övladı qurban kəsəcəm. Qəbilələr ayağa qalxır, Abdülmuttalib eləmə, yapma, olmaz, niyə? Bəs mən nəzir vermişəm. Qəbilə sahibləri ayağa qalxır və ona mən edirlər, qoymurlar, deyir, mən axı vəfəl olmalıyam nəzirmə. Deyirlər ki, Abdülmuttalib, sən pis bir yol açacaqsın insanlara. Sən qəbilələrin başçısan, seyyid ağasan. Sən bunu eləyəndən sonra insanlar da sənə iqtida edəcək. Onlar da nəzir edəcəklər və övladlarının birini hər dəfə qurban kəsəcəklər. Bu yolu bizə qapıya açma.
Neyse deyir, mən vəfalı olmalıyım əhdə. Nə qədər iqna edirlərsə, iqna edə bilmirlər. Az qalmışdı ki, Abdullahı qurban kəssin. Ta ki, qəbilə sahiblərindən biri başlılarına ona bir məsləhət verir. Deyir, ya Abdülmuttalib, get Hicaza. Hicazda bir kahin var. Bax ki, o nə deyir? Bir tələsmə. Deyir, yaxşı. Yaxşı fikirdir. Və gedir Hicaza, kahinin yanına gəlir. Kahin ona bir məsləhət deyir. İdr bil əzləm, bir ox falına bax. Bu, ərəblərdə məşhur fal idi. Və oxların içərisinə dəvə və Abdullah kəlməsini yazsın. Oxların da sayı çoxdur. Və sonra onları qarışdır. Və sonra oxu çıxart. Əgər ox Abdullah çıxsa, əvəzinə 10 dəvə. Və sonra yenə də oxları qarışdır. Yenə də Abdullah çıxsa, yenə də 10 dəvə. Sonra yenə də qarışdır. Ta ki, axırı dəvə çıxana kimi davam elə. Bax gör, tanrılar nə qədər dəvəyə razıdırlar. Söhbətə bax. Və neyir? Oxları bunun üçün qarışdırırlar Kəbənin önündə. Artıq qayıdır Məkkəyə. Çıxardır Abdullah. Bir 10 dəvə getdi. İkinci dəfə qarışdırırlar Abdullah 20 dəvə getdi. Üçüncü dəfə qaçdırırlar Abdullah 30 dəvə getdi. Abdullah 40, Abdullah 50, 60, 70, hər dəfə Abdullah çıxır. Halbuki oxun biri dəvə Abdullah. Dəvə Abdullah. Allahu əkbər. 80 Abdullah. Kahin də hiləgər, nə demişdi? Ta ki dəvə çıxana kimi davam elə. Bax gör tanrılar nə qədər dəvəyə lazımdılar. Söhbətə bax indi. Əzizlər nə anladınız əslində? 9-cu dəfə yenə də Abdullah. Ey Allah! 10-cu dəfə dəvə. Dedi, ha, tanrılar 100 dəvə fidyəsində Abdullahdan vazgeçməyə razıdırlar. Məkkə əhli sevinir, qəbilə sahibləri sevinir, Abdülmuttalib, xeyr, kəsəcəm, nəzirmə vəfalı olacaq. Ay kişi eləmə, axırda iqna edilər ki, yaxşı, bir dənə püşqat, gönlə alır. İkinci dəfə oxu çıxardığında dəvə. Deyir, gördün, tanrılar 100 dəvəyə razıdırlar. Kəsmək olanı, deyir, yox, 3-dən məşhur. Üçüncüsünə baxaq görəni alınır. Və üçüncü dəfə oğul çıxardığında dəvə və elə etiqad edir ki, necə şeytanlar onları və heliblər. Tanrılar 100 dəvə müqabilində Abdullahın əvəzini fidyə olaraq qəbul edirlər. Və nə edir? Çox sevinir. Və Abdullah sağ qalır. Həzrət Muhammed sallallahu aleyhi ve sellem atası. Əvəzinə 100 dəvə fidyə verilir. 100 dəvə fidyə verilir. Çox sevilir Abdülmuttalib. Hələ dərhal həmin qurban mərasimini qurtaran kimi övladını nişanlamağa gedir. Məkkənin ən əşraf, ən tahir, ən pak bir qızlarına bilinən Əminə bint Vahb. Vahbın qızı. Gəlir kişinin yanına, o da öz qəbiləsinin ağası olur və deyir, hadisəni ona danışır, o da ona müjdə verir, gözlərimi verir və deyir ki, bu münasibətlərlə övladıma nişanlayıram və sənin qızını oğlum Abdullah alıram. Çox sevinirlər, nikah baş tutur və böyük bir, möhtəşəm bir zifaf və mərasim qurulur. Abdullah ilə Əminə evlənir. Abdullah özü ticarət əhli olur. Tez-tez səfərlər edir. Və səfəri adətən Şam vilayətinə, sonra da Mədinəyə qayıtmaq və Mədinədən təzə Məkkəyə gəlmək. Və o da bilirdi ki, onun Mədinədə dayıları və xalaları var. Tarixi bildiz yadınıza gəldi. Onun Mədinədə dayıları və xalaları var. Və bu da Abdullah səfəri çıxır Şam səfərinə, ticarətinə və Mədinədən qayıdır, Mədinədə xalalarını görür, dayılarını görür, ona çox yaxşı baxırlar. Orada dincəlir, amma Mədinənin keçmiş adı Yəthrib. Yəthribdə yoluxucu xəstəlik deməkdir, qardaşlar, keçmiş adı. Və Abdullah ağır düşür və yoluxur, amma deyir ki, səfərimdən qalmayacağım və Mədinədən təzə çıxanda dünyasını dəyişir. Və
ve onu orada bastırırlar. Belki de Allah Nebisi sallallahu aleyhi ve sellem ve özünün de haberi yoktu ki Abdullah'ın onun hayat yoldaşı Amine hamiledir birinci ayda. Belki de Allah Nebisi sallallahu aleyhi ve sellem ana betrindeyken artık yetim büyüyor. Ve ulema der ki yutum yetimlik dört tebegedir. Onun en yüksek, en acı zirvesi bir evlat ana betrinden iken atasını yitirmesidir. Bundan yüksek mertebe yoktur. O demektir ki o hayatında ya buney, ya uleydi benim babam sözüne işitebilmeyecek. O demektir ki hiç ve o ya ebete sözünü diyebilmeyecektir. Yaxşı, hikmet nedir? لَقَدْ كَانَ لَكُمْ ف۪ي رَسُولِ اللّٰهِ اُسْوَةٌ حَسَنًا. Şüphesiz ki Allah peygamberinde size çok güzel nümuneler var. Ve Allah Azze ve Celle en sevdiği mehlubu, en şerefli beşerini bir insanın hayatında çekebilecek en ağır süzgeçlerle geçirdim. Ve bir insan atasını itirerse Hazreti Muhammed sallallahu aleyhi ve sellem'i hatırlasın. Ve senin sevgili peygamberin YouTube'un en yüksek derecesindeydi. Hayatında atasını görmemiş ve ona ya ebete dememiş. Ve bu haber Mekke'ye çatır. Amine gelir haberi Abdülmuttalib'e danışır. Hamı çok üzülür. Ve uşağın dünyaya gelmesini gözlediler. Ve hamilelik bitir. Tabii ki Allah Nebisi sallallahu aleyhi ve sellem'in dakik doğum gününde ihtilaf şiddetlidir. Üç meslere kayıttık İbn-i Hişam ve Sirat İbn-i Kethir ve El-Mubarak Furi. Bunlar en müteber Ehl-i Sünnet'in siralarıdır. Bu kaynaklar bile 13'ten çok rivayet getirir. Ben de dedim ki bu tersilatlara varmayacağım. Onların birini seçtim. O malumatın içerisindeki olan sağlam detalı götürdüm. Sağlam olmayanı da terk edelim. Şek yoktur ki bu neden Nebi sallallahu aleyhi ve sellem yevmüthneyn. Bu Sahih Müslim'den tespit olunur. Bu müstenettir. Sahih Müslim'de. Allah Nebi sallallahu aleyhi ve sellem buyurur ki ben hemin gün dünyaya gelmişim. Ve hemin gün emel Allah'a kalkır. Ve istedim emelim kalkanda ben oruçlu olum. Yevmüthneyn. Bizim hafteyle birinci gün. Bu en sahih dakik malumat nedir? Bu nöqtəsi de ancaq. Haftanın birinci günü. Hansı ay? 13 tane görüş var. Hiçbir görüş sabit değil. Rabi'l evvel diyen, Muharrem diyen, hatta Ramazan diyen. Hiçbiri sahih değil. Ona göre bu görüşlerine hiçbirini götürmeyeceğim. Daha sahih hansıdır? Fi'amil fil. Bu da en sahihtir. Sünnende gelmiş, yeni de Müslim'de gelmiş. Müsteneden Vuliden Nebi sallallahu aleyhi ve sellem fi'ali filin. Çünkü bir Arabi soruşur ki ya Resulullah sen hava dünyaya gelmişsen deyir ki ane fil, fil ilinde. Bu detay sahihtir. Fil ilinde. İndi ihtilaf başladı. Neçe gün sonra, neçe ay sonra, hatta neçe yıl sonra. Hamısı nedir? Ferziyedir sadece olarak. Esasen bu üç Mester İbn-i Hişam ve Sirat İbn-i Kethir ve Mubarak Furi 50 yevmen ba'de hadisede fil görüşünü seçildiler. Fil hadisesinden 50 gün sonra. Ve burada diyenler bu noktada oradan o yana götürmeyerek hansı ay o ay meselesinde hiçbir şey sabit değil. Bu bir daha derdi ki mevludu keçirmek müeyyen bir günde sünne olabilmez. Çünkü Allah Nebisi sallallahu aleyhi ve sellem'in miladın ister de hatta filin hansı gününde dakik dünyaya gelmesi sabit değil. Ve ihlas meşhurdur. Amine danışır miladeti. Dünyaya uşağını getirmeyini. Buyurur ki Amine bunu kime danışır? Sonradan Halime'ye danışır ve Ummu Eymen'e. Öz Mevlasına, kendize. Bir ki ben Muhammed'e hamile kalanda
az qalıbdır hamiləyliyimi unutum. Çəkisizliyimdən, yüngülüyümdən. Həyatımda heç onun ağırlığını, hətta sancısını hiss eləmədim. Və öz-özümə dedim ki, səyəkunu li vəlidi hədə şəhnun. Bu övladım adil övlad deyil. Onun bir şanı var, mən bilmirəm. Və viladə 9-cu ay tamamlananda gəlib yerdə müstənədən hədisdə fi sabihəti ifneyn həftənin birinci gününün günəş doğan vaxtında doğum baş verir. Alimlər deyir ki, burada da bir hikmət var. Günəş buradan doğur, tuşyiqul ard. Yer üzəri işıqlandırır. Muhammed də buradan dünyaya gəlir, doğur, bütün bəşəriyyəti işıqlandırmaqdan ötürür. Minəl zulməti iləm nur. Bir günəş buradan doğur, qızarır, saralır və əminə buradan doğuma hazırlaşır. Eyni vaxtda. Və Muhammed sallallahu aleyhi ve sellem dünyaya gəlir, hətta bir rivayətdə sirada doğulan kimi birbaşa səcdəyə qalxılır. Bu şəkildə hətta başını belə qaldırır göyə. Bu, qeyri bir alamət idi. Qeyri adi bir alamət idi. Çünki bu cürə doğuş heç kim görməmişdi. Və qeyri adi şeylərdən də biri sira rivayət edir ki, doğuş anında Aminənin gözünə qeyri əcaib bir nur görsəndi. O nurun içərisində o, Bizans, Roma və Kisran sarayların içərisini gördü. Bütün o sarayları işıqlandırmışdı. Qeyri adi bir doğuş. Və budur sevimli Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm dünyaya gəlir. Rəhmətən lil aləmin, aləmlərə rəhmət olaraq. Dünyaya gəlir, ancaq atası yoxdur. Və atası böyür. Fiyyutum. Və Məkkədə belə bir adət var idi. Bəni Sa'd qəbiləsi, səhra əhli, Bədiyə, gələrdilər Məkkəyə və Məkkədə uşaqları kiralardılar. Qarşılıq müqabilində onlara söz vermək üçün. Bu, səhra cəmatı bu ilə dolanardı, ailə olaraq. Deməli, süd verən qadınlar gələr Məkkəyə, Məkkə əhli də uşaqlarını onlara kira verərdilər, iki müddətində süd verməyə. Səbəb nə idi? Məkkədəki əhval gördünüz. Cahiliyə, vəl-zülmət, vəl-fəvahiş, hətta içki, şərab içkisi, biyabırçılıq və qozluq və s. ilə axır. Yəni, fitrət dəyişmişdir, cahiliyə. Bədiyə nə deyə səhra? Tərtəmiz, səması göm-göy, havası duru, mədəniyyəti saf, fitrəti pozulmamış, əxlaqı, nəsil nəcəbəti də yerində. Orada cəhəliyə nisbi olaraq xeylə az idi Bərdiyədə. Həmçinin ərəblər fəsahətən səliqə üzərində danışırlar, hətta uşaqları xalis ərəb ləhcəsində danışın deyə. Həmçinin Bərdiyə mədəniyyət və şeir mənbəyi idi. Və tərbiyə mənbəyidir. Yaxşı, bu qəbilənin qadınları qarşılıq nə götürürdü? Məkkə əhli belə bir taktika işlətmişdi. Onlar pul vermirdilər. Əvəzinə aram-aram tez-tez gəlib uşağı baş çəkir və çoxlu hədiyələr gətirdilər. Qoyun, quzu, nə bacarırlar? Ki, uşağın üzərində olan müraqibət daha şiddətli, əmanət daha etibarlı olsun deyə. Çünki pul dilə verilsə, Demonsa ahirdə bu veriləcək deyə ortada vəfasızlıq baş verirlərdi. Belə bir taksikə istifadə edilmişdilər. Valideynləri tez-tez gəlir uşaqlarına baş çəkər adətən və liniyərdə onlara çoxlu hədiyə gətirərdilər. Və həmin qəbilənin insanları bunu hesaba dolanardı. Həlimə bin Səudiyyə, bintə Səudiyyə, Səudiyyə qəbiləsindən deyir ki, biz qadınlar gəldik Məkkəyə. Bizə uşaqlar ərz olundu. Fəvallahi, hələ bir qadın yox idi ki, balaca Muhammed ona ərz olunmasın. Hamı imtina elədi. Kimə lazımdı yetim? Atası yoxdur. Kim bizə qayrı göstərəcək? Kim bizə bu şeyləri əta edəcək?
Mənə də dəfələrlə ərz olundu, imtina etdim. Və başladıq axtarmağa. Hamı uşaq götürdü. Ta ki, mən uşaqsız qaldım. Məcburiyyətdən götürümmü, götürmüyümmü? Tərəddüd edirəm. Ərim də mənlə bərabə gəlib. Və biz uzun qulağın üzərində gəlmişik. Yəni, qadınlar da hətta bəziləri də belə gəlmişdi. Və uzun səfər eləmişik. Hər dəfə qadınlara əl zolanda dedilər ki, kimdir bunun atası? Deyirlər, yetim. Deyirlər, bilirsiniz, bizlik deyil. Mən də Məkkəyə çatanda buyur ki, Həlimə, Məkkəyə çatanda ağır səfər məni o qədər yormuşdu ki, südüm kəsildi. Uşağım da ac qaldığından bağırır və bir neçə gün yatmırdı. Üstəlik də ağır səfər. Həyat yoldaşı, mən bir eşyəm üzərində. Təsəvvür edeyim. Növbə ilə minirlər düşürlər, minirlər düşürlər və körbə də hər dəfə belə. Ac qalmışdı, mən də götürməyim. Artıq südüm də kəsilib. Uşağım özü ac və başqa ərz olunan da yoxdur. Ərim mənə məsləhət verdi. Dedi, Həlimə, götür. Ola bilsin ki, sənin götürdüyün tikə mübarək olsun. Və gördük ki, qadınlar hamı uşağına qayıtdı. Məkkədə bir dənə uşaq qaldı, götürülməyən. O da Muhammed. Sallallahu aleyhi ve sellem. Böyük tərəddüd və şək içində o uşağı götürmək qərarını verir. Fəvallahi in axəddu. And olsun ki, onu qucağıma almaqla döşlərim doldu sündən. Özüm də başa düşmədim, bu nədir? İn barakətimə ənzələllahu li Muhammedin sallallahu aleyhi ve sellem. Və tez uşağı döşümə verib ona süd yedizdirdim. Sonra da qardaşı da mənə bərabər idi, süd qardaşı. Yəni, mənim öz qalan, az qalan. O da doyunca süddən içdi və nəhayət ki, yatdı digərdi. Ərim mənə baxdı, dedi ki, gördün mən sənə dedim. Götür, bəlkə sənin götürdüyün tikə mübarək ola bilər. Nismətül mübarəkə. Təvəkkülə Allah. Biz bu uşağı götürdük. Düşündük ki, bizim gəldiyimiz uzun qulaq artıq taqəti tükənib. Bəlkə yolda ölüb eləyər. Bizə heç gedib bəni Səad qəbiləsinə çatdırmaz. Fəvallahi əcəb bir qüvvət və taqət edmişdi ona. Hətta dəvələri tozla qoydu. Dəvədə gedən digər xanımlar, ay Həlimə, siz neynədiniz o xəstə eşşəyi? Bunu haradan tapdınız? Deyir, vallahi eynidir. Həmən odur, deyir, ola bilməz. O sizi gücünə gətirmişdi, biz dedik ki, öləcək. Deyir, vallahi bilmirəm. Bu uşağın ucağın mağlarına bax, belə qeyri-adi hadisələr baş verir. Gətirir onu Bəni Səad qəbiləsinə Həlimə. Deyir ki, Subhanallah və biz öz yurdumuza çatanda Badiyəyə quraqlıq idi. Yağış kəsilmişdi. Və hər şey qurumuşdu. Torpaq da çat vermişdi. Heyvanlarımızın, qoyunlarımızın südü kəsilmişdi. 2-3 dənə heyvanımız var idi. Vallahi Muhammed bu körpə evimizə girəndən Allah Azze və Cəllə yağmur indirdi. Bizim yaşadığımız məntəqə yaşıllaşma başladı. Yağmurun çoxluğundan. Heyvanlarımızın döşləri südlə doldu. Və heyvanlarımız başladı balalamağa. Və biz başladıq varlaşmağa. Və heç bir qadın başa düşmür ki, nə baş verir. Hətta həmin o qadınlar ki, imtina eləmişlər, dedilər ki, öz qoyunlarınızı Həlimənin qoyunlarının yanına aparıb, bəlkə bunların da döyüşləri südən dolar. Hələ bilirlər ki, söhbət nəsə başqa söhbətdir. Və öz qoyunlarını onların qoyunlarının ortadan yerinə gətirirdilər, amma nəticə olmurdu. Həlimənin qoyunları çoxalırdı, çoxalırdı, çoxalırdı və südləri də aşıb-daşırdı və səri ilə axır. Əli ona Həlimeyə laqad axaddi nisbətən mübarəkə. Həqiqətən sən mübarək bir tikəyə nail olmuşsan. Belə olduğu halda 2 il müddətinə ona süd verir və niyyət edir ki, gedim anasından onu yenə istəyim. İndi tərsinə də şey. Fərə gəlir Məkkəyə və əbinədən yalvarır, yaxarır, razı olmur. Ta ki, onu birtər iqna edir ki, uşağı nə olar bizə ver?
və bir təhər iqna edir. Uşağı götürür, gətirir və uşaqlar artıq üçüncü yaşa keçirlər. Qardaşları da, bacıları da ona qarabər böyüyür. Hələ mən öz uşaqlar da var, körpələri. Günlərin bir günü elə təzə gəlmişdilər ki, bir müddət keçir. Həlimənin uşaqları ağlaya-ağlaya hönkürtü ilə evə qayıdır. Anacan Muhammədi doğradılar. Həlimə böyük bir fəryadla evdən çıxır, qorxu içində, çünki əmanətdir. Və uzaqdır Muhammədi sağ-sağlam, amma rəngi dəyişmiş bir şəkildə gələn görür. Övladlarına soruşur, nə gördünüz? Deyir, anacan, ağ siyahlı, paltarlı, ağ abbaq, iki kişi gəldi. Muhammədin əllərinə götürüb kürək üzərinə yerə sərdilər. Yaxasını açıb xəncərlə onu iki yerə öldürdülər. Onlardan biri təhsil gətirmişdi, tas, qarın, içində su var idi. Digər əlini saldı, onun ürəyini qopardı, çıxartdı və tasın içində yudu və təzinə yerinə qoydu və əlini üstünə sürdü. Gələ baxıla görə bəri köhnə cırılıb, ancaq yağlar yoxdur, tərtəmizdir. Çox qoxdular. Çox qoxdular və gəldi Həlimə bu hadisəni əlinə danışdı və inşiqaq sadır bir neçə dəfə olub. Onların birincisi budur. Digəri meyrəcdən qabaq. Əlim nəşrəh ləkə sadırak. Mən biz sənin köşünü yarmadıq mı? Yazıca gəlir. Onların birincisi buydu. Əminə bu hadisəni yoldaşına danışanda düşünürlər ki, uşağı təcili qaytarsınlar. Əmanətdir. Yoxsa da bir şey olsa biz bunun altına çıxa bilmərik. Və təzədən qayıtırlar uşağı Əminəyə qaytarırlar. Əminə indi təcrüb edir, deyir, uşağı nəyə qaytarsınız? Məyəb ay Həlimə, yalvaran, yaxaran və səni qaxır, sən deyildin. Təzək getmişdiniz. Həlimə təbii ki, söhbəti aça bilməz. Amma Əminəm nə qədər onun üzərində düşür, ta ki o sözü ondan alır. Danış, söylə, sən mən Burxan deyiləm. Nə oldu ki, uşağı qaytarmışsan? Və başına gələn o dəhşəti danışır. Qəlbəsi odur ki, Əminə təəccüblənmir. Bilmən buna təəccüblənmirəm. Və and olsun ki, bu uşağın qeyri-adi bir şanı olacaqdır. Biz bilmirik nədir bu. Təəccüblənmir. Və uşaq qayıdır kimə? Anasına qayıdır. Anasının yanında indi qalır. Ta ki, Muhammed sallallahu aleyhi ve sellem 6 yaşına çatır. Anası artıq təmiz həddinə çatmış. Bu dərk ilə uşağa deyir ki, ya Muhammed, atanın qəbrini görmək istəyərdin mi? Onu görürdü qəbrini, atasının qəbrini yerinə. Elə səkidə həm onun qəbrini ziyaret edək, həm də səni xala və dayıların və onların uşaqlarına tanış edeyim. Bizim bir tərəfimiz Bənu Nəccar, Yəmfriddəndir, Mədinədəndir. Üç nəfər yola çıxır səfərə. Əminə, Mevlayə, Cariyə, Ummu Eymən, qız uşağı, o da və 6 yaşında Muhammed sallallahu aleyhi ve sellem. Bizim ölçü vahidinə götürsək 500 kilometr məsafədir Məkkədən Mədinəyə. Hal-hazırda 450-dir, çünki dağların ortasına yarıb yol çəkiblər. Normalda 500-dür. O məsafəni gətirir bu üç nəfər, təsəvvür edin. Soyuq, isti, müsibət və gəlirlər Mədinəyə çatırlar. Mədinəyə çatırlar və Bənu Nəccar qəbiləsi öz gəlinini çox gözəl qarşılayır, yaxşı baxırlar, ikram edirlər, amma bu səfər çox ağır onlara təsir edir. Və Əminə Muhammədə atasının qəbri göstərir sallallahu aleyhi ve sellem. Deyir, Muhammed, bu sənin atanın qəbridir. Və sonra Məkkəyə qayıtmaq yararına gəlirlər və Mədinə şəhərindən çıxırlar. 6 yaşında Muhammed sallallahu aleyhi ve sellem bir qız uşağı, Cariyə, Kəniz, Ummu Eymən və Əminə. Təzə çıxırlar ki, Əbva deyilə bir yerə çatırlar. İncəlmə vaxtıdır. Əbvanın da mühiti münasibdir. Orada hətta boz olur. Ağaclıqlar olur. Çünki səfər ağır səfərdir. Hə,
Hətta balaca Muhammed o hovuzda üzür və çilir. Havada çox isti olur. Mədinə istisini görürsünüz, görənlər. Bir az dincəlirlər ki, qadın ayağa qalxır. Bir neçə adım eləyəndən sonra meyit sərilir. Yerindəcə keçinir. Anası Muhammed'in gözü qabağında dünyasını dəyişir. Subhanallah. Baxın, qardaşlar. Yutum, bərdəhə yutum. Yetimliyin daha növbəti dərəcəsi. İndi anadan da yetimdir. Çünki uşağın ən şiddətli anaya ehtiyacı olan vaxtıdır. 6 yaşı. Və anasını gözü önündə itirir. Anası. Gözü önündə birdən yerə meyit sərilir. Onunla eymən özünü itirmir. Deyir, ya Muhammed, kömək ilə qəbir qazaq. Ya uşağı deyilən sözdür bu. Hansı gəlir buna gözü dözər? Subhanallah. Və başlıqlar təkdirlər. Artıq məsafə gətirirlər. Qayıtmağın yeri yoxdur. Məkkəyə qayıtmadılar. Və başlayırlar qəbir qazmağa. Zərif qız uşağı əlləri və körpə Muhammed. Bir neçə gün qazmaq hələn də davam edir. Təsəvvür. Və ananın cüssəsi ortada. Ta ki, qəbri qazırlar. Və vallahi, Ümmü Əymən deyir ki, qəbri qazandan sonra fikirləşdim ki, necə edim ki, Muhammed görməsin anasını, necə mən ona dəfn edəcəm. Hər dəfə onun üzünü çövürəm, o yenə də qəbrə baxır. Hər dəfə üzünü çövürəm, o yenə də qəbrə baxır və heç bir şey imkan edə bilmədim ki, onun anasını elə-elə ki, gözü görmədən bastırım. Ancaq heç bir şey edə bilmədim. Onun gözü önündə anasını qəbrə saldım və bastırdım. Sonra əlini götürüb yola düşəndə dedi, bəs ana. Yəni, sanki ana burada qaldı. Subhanallah. Alimlər deyir ki, Allah Azəvə Cəllə bir insan həyatında olabiləcək bütün məşəkkət və müsibətləri öz ən sevimli Peyğəmbərin üzərində tətbiq edib. Və onu mühayyə edir, hazırlayır. Çox ağır bir misal üçün. Və bütün fəxri kainatın mənsublarına həyatın bütün müsibətlərində onu örnək eləmək üçün bütün hər şey onda yaşadır. Bi qavlihə aleyhissalatü vesselam Əşəddü nəsi bələən ələbiyyə. İnsanlar arasında müsibətə ən şiddətli məruz qalanlar ənbiyyə, peyğəmbərlərdir. Sonra da onların yolunda olanlar, sonra da onlara oxşayanlar, sonra da onlara oxşayanlar. Gəlir Məkkəyə çatırlar. Ümmü Əymən gəlir və hadisəni Abdülmuttalibə danışırsın. Abdülmuttalib deyir ki, Muhammedi görmək istəyirəm. Sallallahu aleyhi ve sellem. Görüşən kimi deyir ki, Əntə buneyi, Əntə buneydi, sən mənim balansan, mən səni atanam. Və əbasını açır, onu bağına basır. Ona dəstək olur. Bura kimi təsəlli. Və səni kim yaşır? Sən öz baban, doğma baban. Və Məkkənin seyidi ağası. Əla. Üstündən cəmi cümlətanı 2 il keçir. Neçə yaş olur artıq? 8 yaş. Abdülmuttalib can üstündə. Ya Allah! 3-cü dəfə yetimlik yaşamaq. Və övladlarını yığır və deyir ki, Abu Talib, onu sənin imayla öhdənə baxıram. Ona sahib çıx. Ondan ağır əhbiman alır. Buna görə Abdülmuttalib baxma ki, İslam'a girməsə də vəfalıydı, gördünüz, axıra kimi. Heç onu tək bıraxmadı. Bütün ağır məşəqətində axıra kimi ondan oldu. Çünki ərəblərin gözəl adətləri də vardı. Onlardan da biri vəfa. Söz verilir qardır, vəfa olmalıydı. Və Abdülmuttalib dünyasını dəyişir. Və Hazreti Muhammed sallallahu aleyhi ve sellem 3-cü dəfə yetimliyi yaşayır. Və gözəl xatirələrə qalır onun zehnində. Hamı da danışırdı ki, Cəddükə racun şücə. Sənin baban Abdülmuttalib adi insan deyil. Abraha kimi basılmaz bir ordunun generalı ilə tək və tək görüşə gələn bir kişidir sənin baban, bunu biləsən. Ya Muhammed, sənin baban adi bir insan deyil. Və Abrahanın maraqlı hekayəsini danışırlar ona. Abdülmuttalib tək başına Abrahanın yanına gəlir, onun möhtəşəm xeyməsinə, palatkasına.
izni alır və gedir. Abraham onun heybətini, vüqarını görəndə Seyyidül Qavm, qəbilənin başçısı, nə edir? Onun heybət və ehtiramı o qədər hoşuna gəlir ki, öz arşından düşür yerə və müttəkələr qoyur və onunla bərabər əyləşir. Və Abdülmuttal bir məşhur heykələsi 200 dəvə vəsələ ilə axır keçə dərslərdə qeyd olundu. Dinləyin, ya Muhammed, sənin baban adi bir baba deyildir. Məkkədəki bütün qəbilələrin başında seyidiydi. Zəvaldan sonra, bizim vaxtı desə, asr vaxtına yaxın, Kəbənin kölgəsi uzanardı. O kölgə uzanana yaxın, Kəbənin kölgəsində bir nəfər üçün oturmağa yer hazırlayardılar. O da Abdülmuttalib bir övladları. İndi Həzrət Muhammed bu xatirələri xatırladılar ona. Və onu yaşamışdı o, babası ilə bərabər, o iki ildə. Həmin kölgədə xalı döşəyənlər, çoxlu müstəkələr gətirənlər və örtük eləyənlər və orada Məkkədə heç kimin ixtiyarı yox idi, gəlib o kölgənin altında kölgələnsin, otursun. İllə Abdülmuttalib, hətta övladlarından, on övladından heç biri vaxtı ikən orada otura bilməzdi. Yalnız adalar, Abdülmuttalib. İllə Muhammed balaca ikən, körpə ikən, həmin o fətrada gələrdi, izin almadan həmin o kölgədə oturardı. Və dəfələrlə onu oradan qaldırmaq istəyir ki, Abu Talib və qeyriləri qalxmayıb, məcal verməyib və Abdülmuttalib deyərdə toxunmuyur. Toxunmuyur. Ha vaxt gəlsə oturacaq. Səyəkuni divələdi hədə şəhnun. Mənim bu balam adi balam deyil. Onun çox əzəmətli bir şanı olacaqdır. Bu xatirələrlə yaşayır Muhammed sallallahu aleyhi ve sellem və beləcə də o babasını yitirir və sonra hadisələr necə cəriyyəm alır. İndi Hz. Muhammed sallallahu aleyhi ve sellem Abu Talib'in himayəsindədir. Abu Talib'in sirası çox uzun olacaq. Biz onu da bir neçə yerə böləcəyik gələn dərslərdə inşallah. Abu Talib'in iman etməməsi həqiqətən təəssüf keçirdikdən başqa bir şey deyil, yavrum billah. Yavrum billah, yavrum billah. Çünki Allah Azəvə Cəllə Abu Talibin sirasına baxanda ona açıq nişanələri və əlamətləri, möcüzələri göstərir artıq. Və buna rağmən deyir ki, ölüm yaxanında Abu Talib, لَقَدْ عِلِمْتَ أَنَّ دِينَ مُحَمَّدٍ خَيْرُ الْأَدْيَانِ بَلِيَّ Şehir nəzirə dahildən. Yanında da iki dənə Abiyyullah, Abu Cəhil və Abu Ləhəb. Lə'nətullah aleyhimə. Ölüm yatağında Əmin milləti Abdülmuttalibə tərqəbu yəbi Talib. Atanın öz doğma atanın milləti, dini Abdülmuttalibin dinindən imtina edirsən Abu Talib ölüm yatağında bilər, ondan əl çəkirlər. Baxır onlara Həzrət Muhammed də xatırlayacağım sizə həmin momenti. Yəmmi Qul la ilahə illallah hüccə bihəndə Allah. De ki, la ilahə illallah səni Allah yanında nəyəsə qutarmış şəfaət edir. Sağa baxır, sola baxır, sala baxar, baxır. Və hum yənhəvn anhu və yənəvn anhu və in yuhlikunə illə anfusam. Və mə yəşğurun. Allah Azəvə Cəllə Ən'am surəsində belə vəsif edir. Bunlar onu ateşə, Allah nəmi surəyə. Nura çağırır. Sağa, sola, sağa, sol və onlar əslində özlərini həlak edirlər, bunu dərk edəmirlər. Son nəfəsində bu kəlməni deyir. Çünki ərəblər bədahəti şeir sahibi idi. Ləqəd əlimdə ənnə dinə Muhammedin xeyrul ədiyəni bəriyyə. Mən artıq yəqin bildim ki, Muhammedin gətirdiyi din dinlər arasında ən xeyirlidir. Ya Muhammed, qüsura baxma. Öz gövmün qınağı olmasaydı, məni sənə ilk tabi odalarından görərdim. Abdülmuttalib dilində dünyamı dəyişirəm. Və gözlərini müşrik ikən bağlayır. Və bu hadisə Abu Talibin sirasında davam edəcək. Gələn dərsdə inşallah Həzrət Muhammed s.ə.v-in Abu Talib dönəmində yaşaması və Abu Talibin bir çox möcüzələrə şahid olması hekayəmizdə inşallah bir an ilə davam edəcək. Subhanəkə və bihamdik. Əşhədü ən la ilahə illə əm. أستغفرك الله وأتوب إليك